vitir namazı barədə alimlərin üç rəyi var. Əksər alimlər sünnə görüblər. Şafi məzhəbi, Şafi alimləri, Həmbəli alimləri, Malikə alimləri və əksər, yəni alimlərin belə deyildi, 90% deyiblər ki, vitir namazı nədir? Sünnədir. Dəlil nədir sünnədir? Çünki hədislərdə gəlib ki, Allah Azza və Cəllə Allahın gecə və gündüz əmrlədiyi 5 namaz var. Və bu ləfzdə çox sayılı hədislər var. Bir hədisdə gəlir ki, Allahın filleyli və nəhar, yəni gecə və gündüz, yəni sutqa ərsində, gün ərsində qullarına fərz etdiyi xamsu salavat, 5 vaxt namaz var. Fəmən hafəzə aleyhə, kim bu namazları qoruyarsa, yəni kim bu namazları vaxtında qılarsa, aha, deməli bu hədisdən nə anladın? Gündəlik, sutqa ərsində Allahın bizə fərz elədiyi namazların sayı neçədir? 5. Buna əsasən deyiblər ki, vitir nədir? Qardaş, sualı verən. Hə, sünnədir. Və bayaqlar qeyd elədiyim İbn Ömərin rəvayəti. İbn Ömər radiyallahu anhuma deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmi görürdü, vitir namazını səfərdə mini üzərində qılırdı. Deməli, bu dəlildir ki, vitir nədir? Sünnədir. Çünki vacib olsaydı, dəvə üzərində qılmazdı. Həmsin bəzi alimlər bu ayə ki var, Hafizu alə salavati və salatil vusta və qumu lillahi qanitin ayəsi, o ayədən də bunu çıxarıblar. Çünki Allah Azza və Cəllə deyəndə ki, Hafizu alə salavat, namazları qoruyun və salatil vusta və orta namazı, orta namazı. Deməli, Allah Azza və Cəllənin qorumağı əmrlədiyi namazlar bu namazlardır və onlardan da biri hansıdır? Orta namaz. Deyir, orta namazın Salatül Vustanın olması üçün namazın 5 olması şərtdir. Çünki 6 olsa orta olmayacaq. 5 olmalıdır ki, orta olsun. Ona görə cümhur alimlər deyiblər ki, vitir namazı nədir? Sünnədir. Və bəzi alimlər, məsələn, Abu Hanifə rahməhullah. Və bu, mötəbər ixtilafdır. Bu ixtilaf, vitir namazı üzərində olan ixtilaf, mötəbər ixtilafdır. Niyə? Elə bir dənə bunu demək kifayət ki, 4 fıqh məzhəbdən biri, hənəfi məzhəbinə görə, vitir namazının hökmü nədir? Vacibdir. Deməli, bu, mötəbər ixtilafdır. Və Əbu Hənifə rahiməllah hansı hədisləri dəlil gətirib? Bəzi hədislər var. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Allah sizə bir namazı da əlavə etdi. Hədisə fikir verin. Çünki böyük ehtimalla bu hədis sonda deyilən hədislərdəndir. Çünki bayaqları qeyd elədiyimiz hədislər buna müxalif deyil, bu hədisi vurmur. Çünki hədisin özündə gəlir ki, Allah Azza və Cəllə sizə gündəlik qıldığınız 5 namaza birini də əlavə etdi, o da vitirdi. Və onu işa ilə fəcr arasında qılın. Və bu hədisin bir ləfsində gəlir ki, onu qılmayan bizdən deyil. Deməli, Əbu Hanifə rəhməhullah deyib ki, deməli, Allah Rasulü aleyhissalatu vəssaləmin deməsi ki, Allah Azza və Cəllə sizə bir namazı da nə etdi? Əlavə etdi. Bu vacibliyə dəlalət elədi, eləmədi. Dəlalət elədi. Sonra əmr eləməsi ki, onu işa ilə fəcr arasında qılın. Bu əmr də vacibliyə dəlalət edir. Və həmçinin üçüncü deməsi ki, onu qılmayan bizdən deyil. Bu ikinci rəydir. Və üçüncü rəy, bu, Şeyxülislam İbn-i Teymiyyə rəhməhullahın rəyidir. İbn-i Teymiyyə rəhməhullaha sual versən ki, ya şeyx, vitir namazı sünnədir, deməyəcək hə, cümhurun dediyi kimi. Bəs onda vacibdir, deməyəcək hə, hənəflərin dediyi kimi. Hər iki rəyi də birləşdirib, cəm edib. Nə deyib? Deyib, əsli etibarilə, vitirin hökmü sünnədir. Yəni, kimsə qılmasa, günah yoxdur. Lakin, vitir namazını qılacaqsa və ya gecə namazını daha doğrusu qılacaqsa, istər yatmamışdan qabaq, istər sübhdən qabaq, yatıb, sonra dulub
qılacaqsa, yəni gecə namazını, gecə namazını qılan birisi üçün o qıldığı gecə namazının sonunu vitrləməsi vacibdir. Bu mənada vitrdiyi vacibdir. Əsli etibarilə yox. Aydın oldu? Şeyxülislam rahmetullah deyib ki, soruşsan ki, vitr namazı vacibdir, deyir ki, əsli etibarilə yox. Yəni, biri qılmayıb, yatsa günah qazanmır. Amma biri gecə namazı qılacaqsa, gecə namazı qılan birisinin vitr namazını qılması vacibdir. Bu mənada deyib vacibdir. Amma hər bir halda vitr namazının vacib olması rəyi bu güclü rəydir. Və qeyd elədiyimiz hədislər də səhihdir. Yəni, ehtiyat götürüləsi məsələlərdəndir və buna əlavə etsək ki, Allah Rasulu səfərdə belə tərk eləməyib. Vitri. Və buna əlavə etsək ki, birdən gecə qılmasa səhər durub onun qəzasını edib. Və buna əlavə etsək ki, hətta vitrin özünün sünnəsi var. Yəni, başa düşürsən, yəni bir növ belə deyək də, bu necə sünnədir ki, bunun özünün sünnəsi var. Gərək bu fərz ola, vacib ola ki, bunun sünnəsi ola da. Çünki bəzi hədislərdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vitr namazından sonra iki rükət namaz qılıb. Vitirdən sonra. İbnül Qeym rəhməllah nə deyir Zadül Maadda bu məsələni, bu işgəli aradan qaldıranda? Deyir, sanki Allah Rasulü aleyhissalatü vəssəlamin bu vitirdən sonra qıldığı iki rükət namaz vitrin sünnəsidir, vitrə tabidir. Eyni ilə məğrib kimi. Və fikir verin necədir? Gündüz qılınan namazların sonu hansıdır? Məğrib. Gündüz qılınan namazların sonu. Üç rükətdir və iki rükət sünnəsi var. Gecə qılınan namazların da sonu hansıdır? Vitir, tək rükət və onun da sünnəsi var. İki rükət. Aydındır. Doğrusunu Allah bilir. Barakallah.